Deməli, günorta saat 5-in yarısıdır. Qəbuluma bir ailə Ramandan gəlibdi. Qızın hal-hazırda 5 yaşı vardı. Amma ümumi inkişaf olaraq qızın yaşı 3 yaşa yaxındır. Niyə? Çünki 5 yaşında uşağa rəngləri sual verirsən, qarışdırır. Sual verirsən, otaqda neçə nəfər var, saymağı bacarıb mənə izah edə bilmir. Sonra nitq inkişafı 5 yaşa uyğun deyil. Sonra qarşısına kartları qoydum, suallar verdim və 3 yaşında bir uşağı necə öyrədirsənsə, o şəkildə izahla dedi mənə və davamlı olaraq nənə, dayı, mama hamısı ona təkan verirdi ki, cavab verdə bilirsən axı, onu deyirsən axı. Amma unutmamalıyıq ki, biz sabah başqa bir yerə gedəndə biz övladımızın yanında olmayacağıq. Orada özünü idarə etməlidir. Özü öz yaşına uyğun olan suallara cavab verməyi bilməlidir. Ailə bir neçə müddət əvvəl nevropatoloq yoxlanışında olubdu. Dərman müalicəsi qəbul ediblər. Ondan sonra inkişafında biraz yüksəliş görüblər. Amma yenə də hər hansısa bir dərman müalicəsi təlimin yerini vermir. Həmin qızı mən həftədə 3 dəfə bütünləmə dərslərinə, həftədə 3 dəfə psixoloq dərslərinə qeyd etdim. Niyə? Çünki uşaqda ilk olaraq biz ümumi anlama və qavramanı diqqətli inkişaf etdirməliyik, aktivliyini azaltmalıyıq ki, ondan sonra biz nitq mərhələsinə keçid edə bilərik.